Hamınıza sağ olun dostlar, mən yazacağım ve bu günlərim sizlerle bir yeri çok qeyri-adi bir konseptimiz var. Ve konseptimizi keçməmişdən qabaq sizlere kısa bir şey demek istedim. Artık özünüzün de gördüğünüz kimi kanala davamlı video atmaya başlamışam ve sizlerden tek istediğim şey kanalıma sadece abone olmalısınız, yani başka hiçbir şeydir. Mən davamlı videolar atacağım, hətta bu aralar yani her bir şeyin başını bırakmışam, sırf YouTube'un üstüne düşmüşam. Yani yenə deyirəm, sizlerden tek istediğim. Yani hər bir abone olaqsınız, bir şey yok, başka hiçbir şey istemiyorum. Demek uşaqlar, bu günleri ne çekeceğiz? Bu qaqa tipli yani videolara bakıp, indi özünüz bildiniz eyni. Yani bu videolara bakıp sadece reaksiya bildirəcəyik. Ve videomuza da keçməmişdən qabaq onu deyim ki, yani burada mən misal üçün reaksiya bildirəndə də burada yani başka yere gözümə ehtiyac yoxdur. Yaxşıların olsa hörmətimiz var. Fikir bildirəcəyim adamlar siz nə tərəfdə? Yani bombalı, nə bilim. Deydik-deydik hərəkətlər eləyən adamlar da qısa konkret. Və onu da deyim ki, burada heç bir kəsin şəxsiyyətinə təhqir olunmur. Sadəcə mən tənqid edirəm də öz fikrimi bildirəm. Yəni durub kimsə də yəni, başqa bir söz deyə bilməz ki, niyə mənim videomu belə bir şey deyibsən və yaxud da ki, başqa bir tema ola bilməz də. Yəni sadəcə mən reaksiya bildirəcəm, başqa heç bir şey. Kanalımda yəni o boyda məşq videoları çəkmişəm. Yəni indi kanalıma keçin, sadəcə videolara baxın, nə qədər məşq videoları var da. İndi onların heç biri, misal üçün, mindən o tərəfi izləməyib də, belə deyim sizə. Amma bu videonu paylaşandan sonra, indi özünüz də görəsiniz, bu videoya gələn baxışının, məşq videolarının baxışını elə bir müqayisə edərsiniz də özünüz. Yəni bunu, bu video əlbəttə ki, daha çox olacaq, çünki insanlar belə tipli şeylər maraqlıdır insanlara. Yəni məndən sizə, indi bəzilərinizin balaca qardaş kimi, bəzilərinizin də böyük qardaş kimi, məndən sizə bir məsləhət var. Yəni belə şeylərə baş qoşmayın həqiqətən də. Yəni çünki inanmıram kimsə belə şeylərə, məsəl üçün qabağa düşə ya da ki xeyir gələr belə bir şeydən. Sadəcə məndən sizə məsləhət bir siz nədir? Yəni məşqə yönəlin başqa heç bir şey. Mən deməyəcəm atıram fitneslə məşğul olun ya da boksla, fərqi yoxdur. Liboy bilən məşğul olsun. Amma məşq eləyin başqa heç bir şeydə. Bu indi birazdan reaksiya verəcəyim kişilər siz necə bir şey? Öz üzərinə belə şey kimi aparanlar. Çünki məndən başqası yoxdur. Nə bilim, voram da, zoram da belə bir şeylərdir. Prosto yani onlar hamısı da yani həqiqətən də full adamlardır. Belə bir şey deyim ki, mən bunların yani elə bir monitor arxasında da yani paylaşıqları, bıçaqları da bu boyda elə bilsən qılınsın nədir. Yani paylaşıqları, bizlə ancaq mehribansıq, nə bizlə biz belə elə, hamısı da qələt eləyir, yani sözün həqiqi mənasında. Siz necədir bunlarda, yani bu tip adamlarda və özlərindən zəif olsun, o deyirlər biz zəifindən əzməliyik, padişka veririk və s. Boş söhbətdə hamısı qələt eləyir. Yəni zəif varan, mərdiməzarlıq illərdir, yəni konkret sataşırlar. Amma özlərindən bir az güclü olan kimi zadəndir framın. Yəni dediyim ki, birisinə üzbəyüz gəlmişəm, onlar da tutulanmadılar. Bilə, yəni üzbəyüz gələndə də konkret yəni çəkiliblər də. Nəysə doktor, sözümü uzatmıram, konkret yəni keçək videolara baxaq. Qalamasın qalışıq videolarını yemişəm. Hamısı da yəni bir-birindən gülməlidir də. İndi yavaşdan videolarımıza keçək baxaq. Birinci belə bir şey var. Kanalımda olan yeganə konsept ki, bu qədər indi video çəkmişəm, indi çox da çəkməmişəm, 16 dənə çəkmişəm. Prosto bu yeganə konsept ki, yəni videoya baxıram, heç bir şey demək olmur da, yəni adam deyən fikirdir, maraqlı olar da video konsepti. Heç bir şey demək olmur da, yəni niyə də yəni, qısa konkret bu, niyə də yəni. İndi bu uşaq deyib, bunu başa düşmək olar, yəni uşaqdır, özü üçün çəkir deyə əylənir. Prosto hələ böyüklər var, məndən də böyüklər var da, hətta dururlar belə bir dənə düşü-düşü videolar çəkirlər. Bir dənə də əl hərəkət var. Bu. Adam qalır belə də yəni. Növbəti videomuza keçək uşaqlar. Növbəti videomuzda deyəsən yenə bu qaraşdır. Qara geyimi qara, özü də qara, belə deyimin oy cavan oğlan. Başına qoyur vasmi babalı, belində yarım metrə qısaqca. Bunda da həmsinim, bunda indi durur mən nə deyəsən, yəni misal üçün normal video, nə bilim ya, mən çaldım. Yəni uşaqdır da, indi mən bunu nə deyə bilərəm ki, dəbə başqa. Uşaqdır, çəkirdir də, yəni nə deyim, başqa heç bir şey. Hə, bir də şeylər haqqında deyəcəkdir mən sizə, qaqasellər haqqında. Belə bir şey deyim ki, qaqasellər həqiqətən də, yəni zor edirlər, yəni yaxşı edirlər həqiqətən. Yəni misal üçün nəyləri deyirəm, üzləyin raqları misal üçün gününüz vəziyyətinə qoyub paylaşırlar. Bu da həqiqətən mənim özümü ləzzət edir. Yəni onları uzaqlaşdırır da. Hətta bir ikisi var, adları prosto yadımdan çıxırdı da. Onlar yəni TikTokda videolar çəkirlər. Qaqasellər misal üçün o qədər paylaşdı ki, onu TikTok
TikTok'u silibdim mən bilən. Yəni o baxımdan yaxşı edirlər. Prosta belə yəni pis videoları misal üçün yaxşının deyəkdə axtıramində görüntü vəziyyətini qoyub paylaşdıqlarını görməmişəm şəxsən. Onun üçün yəni dəstək deyirəm başqa heç bir şey. Deməli. Bir dənə belə bir dənə videomuz var. Ha misal üçün o deyirdi mən üzdən rəqləri paylaşır. Onlardan 2-3-ünün nümunə verim. Ha bir dənə belə bir dənə Şirin əlimdən çıxdın rəyda. Ulu qaşıq. Mənim günahım yoxdur Fatimə. Tema deyə Allah haqqı bunları video montaj eləməyi. Nə bilim ola. Çox zordur da yəni. Bax bir dənə belə bir dənə üstünə rəx var. Bu ikinci deyir. Yaşa həyatını rahat rahat. Hər nəyi dərd et. Ağzın. Yəni cinsiyyəti bilmir də nədir. Prosta. Günlükdür bu həyat. Vur çarxdan. Ha, tüpürcək. Bir şapalaqlıq canın yox deyə qoyacaq. Nəysə, üçüncü də yəni belə bir şey var. Bunu da yəqin tanımayan qız, yəni tanımayan yoxdur da yəqin ki, necə bir şeydir də yəni. Çox hörmətsizdir yəni. Yəni belələrini çəkdiklərinə görə həqiqətən mən dəstəkləyirəm. Yəni belələrini çəkib misal üçün günlük vəziyyətinə qoyduq, lağlağa vəziyyətinə qoyduqları üçün həqiqətən dəstəkləyirəm. Bir də uşaqlar, belə bir dənə videomuz var. Bu prosto Hər uşaqla, yəni bəyəklərim nümunə verdim, dedim misal üçün hansı tipdə insanlar var, misal üçün onlara xeyir gələn deyirlər. Yəni misal üçün indi bu videoya baxdınız, yəni mənim fikrimcə belə durub avaraçılıq. Heç kimə nə xeyir gələsdir, nə də ki, başqa bir şeydir. Bunları indi az çox eşitmişəm TikTokda. O da kimə eşitmişəm, bu qaqaş var ya, misal üçün çənəsi qabağa gələn. Çənəsi qabağa olan qaqaş elə bil TikTokda dəfələrlə qabağıma çıxırdı. Bu da ki, elə bil hansı videosu ilə, onda yəqin ki, bir çoxlarınız görübdü. Çünki həmin videoya baxanda nə qədər like var idi, neçə 100 mində izlənmə var idi də. Yəni, çox adam görübdü onu 100 var. Bu oynuyor, dostu da deyir, oyna. Oyna. Bax, o həmin videosu qabağıma çıxırdı. Prosto indi deyə bilmərəm də, indi qaqaş nədir, nəçidir. Da, orasını bilmirəm. Prosto mən bir dənə o videosunu bilirəm. Də, o videosu nə dərəcədir, misal üçün, düzgündür, dayama. Də, mənə maraqlı deyilə belə baxanda. Prosto ki, yəni, bu şəxsən o videonu görəndən sonra bu qaqaşa qarşı mənə düşüncəm mənfidir də, yəni, həqiqdən. Yenə də deyirəm də, mən burada kimsə durur, mənə qalib deyə bilməz ki, niyə belə bir şey deyəmişsən. Prosto qabağıma çıxırdı. Fikrimi bildirəm, başqa heç bir şey. Prosto, mən satmayayım siz nədir? İndi qaqəsəllər var da, misal üçün, temaları yaradıb paylaşırlar da. Üzdən rəqləri çox az görürəm, amma qaqaların, yəni, misal üçün, qaqaları necə deyirəm, o tükü-tükü hərəkətləri edənlər var, gizlizlər edən, belə-belə hərəkətləri edən. Yəni, onları daha çox paylaşırlar da, misal üçün, düzəldib paylaşırlar. Mən satmayım ki, yəni, bu qaqaların, misal üçün, o tipdə adamların, yəni, nə şeylər var da, ağıl fermətikləri. Yəni, yenə deyirəm, mən misal son videoları, qaqəsəllərin videoları əkdən ləzzət edir, yəni nə yalan deyim də burada. Belə bir şey deyim, sizə deyə bilmək belə-belə. Bu videoda yəni siz tam aydın görəsiniz, baxın bir dənə. Qışdır məhəbbəti gəncə və gəncəllərə Ömrün olsun həyatda, dərya boyda, su boyda Arzular və bu... Bu videoya bir dənə təzədən də baxaq, yəni. Qışdır məhəbbəti gəncə və gəncəllərə Ömrün olsun həyatda Deməli uşaqlar, alimlər hələ də araşdırır, bunu yəni hələ tapılmayıbdır da, yəni bilinmir bu nədən qaynaqlanır, bunu eləyəndə nə olur, yəni faydalı bir şeydirsə biz də eləyək, o söhbət yox, prosto bilinmir də yəni nə oldu, bax bu hərəkətdə bu mənə çatmır, yəni niyə nə məna verir, yəni faydalı bir şeydirsə əkdən deyim biz də eləyək də. Əgər siz də bilirsinizsə bu nədir, bunu yorumlarda yazın mənə bir dənə. Mənə satmır şəxsən nədir də, yəni niyə eləyirlər dəqiqə var. Adam indi misal satsın cüvələri bir dəfə eləyər fisiyoda, yəni. Prosto da... Nə deyim valla? A few moments later... Qışdır məhəbbəti gəncə və gəncəllərə Ömrün olsun həyatda, dərya boyda, su boyda Arzular və bu... Və uşaqlar, indi qabağımda belə bir dənə də video var. Siz əgər, misal üçün, o dedim haqqa stilli videoları necə çəkmək istəyirsinizsə, bir dənə video var, ona baxandan sonra siz də avtomatik yəni elə bir şey çəkə bilərsiniz. Amma mən sizə görməməzsiniz. Mənası şeydir də, həmdir. Prosto bir dənə bu videoya baxın, siz də tutaq sistemi.
Videodur. Sen benimle bu cümlemizi ödün. Oyna bak bir tane cümle. Bak. Şu. Şöyle baba, gördünüz de yani. Mesela o tipte video çekmek istiyorsa eğer, öyle bir planımız varsa kardeş yani kısa konkret izah edilir de, bir tane tarafı olarak, bir tane de elinle belə edilir bir şey yok. Kardeşin de belə baxımda yaxşı da azdır. Yarısı 7'de zaten bəlkə okuyurdu, yani 7-8 okuyar. Prosto da yani, mənası şeylere baş-baş olar. Allah'ın olsun yani, çok böyle kiçikcə şeylerdir. Mən misal üçün öz qaldığım yerlerde, pasiyonda şirovda da yani, misal üçün, balazalar var, indi qabağıma çıxır da mənim misal olsun kəşf etdi. Balazalar var, durub şeydir, əllərində bu boyda bıçaq, nə bilim, o tipdə videolar çəkilər. Mənim şəxsən özümə heç ləzzət eləmirdi, o tipdə şeylər eləsinlər. Ama yenə deyirəm, balazalar böyüklərə baxır. İndi bu böyüklərə siz nə üçün şey eləyirəm, deyirəm ki, belə bir şeylər eləməyin həqiqdən. Gidicə bir şeydir, bunu belə bir şey niyə eləyədi adam durur. Ondan sonra Allah'ın olsun, qəşəb deyən videolar seçin, deyilmişsin. Misal üçün, qabağıma çıxdı ya nə qədər qara stilli videolar. Girirdim, misal üçün, səhifəyə baxırdım, gördüm ki, yəni, normaldır, misal üçün, tema tuturlar öz dostları arasında. Heç bir yəni, videolarından istifadə edib götürmürdüm də. Çünki durduq adama niyə şey edeyim də, mən normal video seçən adama niyə edişim də mən. O zaman belə gidicə video seçənlərə, misal üçün, belə edən tipləri deyirəm. Balazalar da baxır, yəni yaxşı az olan dostlarımızda. Bunlar da baxır, başlayırlar, yəni hərəkətlərini yamsılamağa da, yəni təşrəramağa başlayırlar. Çox belə mənasızdır da, həqiqdən də mənasızdır da. Pasiolka demişəm, pasiolkanın da həqiqdən canlara deyəm. İndi belə deyirəm, misal üçün yaxşı az olanlarda indi görürəm qalaması. Prosta yəni o hörmət-hörmət yamsızlar. Həqiqdən pasiolka da belə sıçması, yəni kiçiklə böyüklə olsa mən tanıyan tanıyır da necə biri. Yəni həqiqdən də burada qızıl uşaqlar da çoxdur, belə canlara deyən olanlar da çoxdur pasiolkanın özündə. Elə hamısına da vurum salamlayıram. İndi növbəti bir dənə gizlicə bir dənə videomuz var, ona da baxaraq. Парнишка, мама, твои же все дома. Немножко печали, немножко худо. За плечи ветер. А потом мисал сум кагаш нейнир. Нормал дезен видео сейчас. Нормал видео сейчас. Все бате. Просто восьмин канун göstermeye ne yer vardı. Мен çatmır o. İndi tabi bilmiyorum karandaşından seçir, ya ruçkayından seçir, marşından seçir. Orası bilmiyorum. Просто yersizdir. Belə bir şey deyim də. Birincisi, yəni elə bir şey edibsənsə, durub onu reklam eləməyə nə yer var? Mən orası da heç çatmır. Mənim liçib bu videoların heç biri çatmır yani. Çünkü başka bir tane baxmalarımız video kaldı. Başka baxmalarımız bir tane video kaldı bu. Bu qaqaş həqiqdən an olur. Bu videoların birisi qabağına çıxıldı. Çox gülməlidir. Elə bil bu qaqaş bir tane hərəkətlər edir. Elə bil yaxşı çox alıb sonradan vazılaşıbdır da. Yaxşı çoxdan mövzu olacaq belə bir şey. Yığılır bıracaqalar, besti istirimli ağalar. Minenyanan, lezzetli divijenyanan, kriminal ne? Barapskoy ideal ne? Daskanal ne? Vıvad eliyeller o işte o. Hərəkətlərə bak ya. Başka, başka, başka. Bəyəkçi qaqaş var, Vasiminka göstərən yanlış qaqaş. Deyəsən, o da bilmirəm, amma belə bir dənə videoda var. Oh, qəşən idi, yəni Allah nədir? Ben de bilmirəm, o da o deyil, böyük ihtimal o deyil. Deyəsən, başqasıdır. Nəvə də deyəcək, baba, Allah canlı sayılırsın, çox qəşəndir, mən nə danışıram, ağzım ki, ağzım... Prosta burada çəkən bu qaqaşın qeyriyyəti, yəni fışqırır da yəkəndir, bu nə də la, bu nə yaşayış, bu yaşayışsızlığın hansı leveldir, yəni... Bir dənə video, nə mənə daşıyırdı indi bu video, bir dənə bilənlərimiz varsa, bunu da bilənlərimiz varsa, bunu da yorumlara yazın, bir dənə mənə izah edin. Dəyərli izləyicilər, videonu da elə buradaca yəni sonlandırım ki, mən həqiqdən dözəmirəm. Çünki mən bu videonu, yəni bu konsepti mən əvvəlcədən yenə çəkmək istəmişəm. Prosto onu çəkmişəm, yarısına qədər, axıra qədər sonlandıra bilməmişəm. Onun da səbəbi, yəni videoda susurdum ancaq, baxırdım videoya, əlim üzümdə qaldı, yəni belənsini dururdum, ancaq baxırdım. Yəni deyiləcək bir söz yoxdur ona görə. Həm də əsəb keçirdiyim üçün də, yəni çox düşük videolar çəkilər, indi adam da sözlə deyə bilmir, reaksiya da bildirə bilmirəm deyə videonun paylaşası olmalı. Amma indi isə olsa, nə bilmək, reaksiya bildirə bildim ya yox, onu da indi özünüz dəyərləndirin, onu da yorumlarda yazın da. Bu tipdə konseptin videonun gəlməsini istəyirsə, bunu da yorumlar yazın, amma istəməyin, çünki mənəcə ikinci dənə belə bir konseptdə dözə bilmərəm, əməkdən də bu zülümü mənə yaşatmayın da. Burada da videomuzu sonlandıra bilir. Prosta yenə dediyim kimi, yəni mən burada dermə qadalar, belə qadalar elə söhbət yox, prosta bizim mənim özümün ətrafımda da misal üçün, adamın geyiminə görə hörmət qoymazlar da. İndi deyirəm, qaqalar necə geyinir misal üçün.
mahkəsindir, nə bilim, seçenka saxlayan və s. belə bu tipdə olur da, yəni əksəriyyəti. Mənim ətrafımda da olmuş, yəni bu tipdə adamlar var, prostaki həqiqdən yəni, xasiyyətləri elə deyildi, yəni həqiqdən canlara dəyən olanlardır. Privet, sen varan, iblatno yumuşikam. Yəni mənim sözümü yenə təkrar edirəm. Yəni yaxşılara mənim sözüm yoxdur. Sadəcə belə şövqə hərəkətlər edənlərə, belə gicicə hərəkətlər edənlərədir mənim sözüm. Başqa da heç bir şey. Sadəcə abunə olun. Hədəfimiz var 10 min abunəyə çatmaqdır. 10 minə çatmaq üçün də yəni hər biriniz abunə olmaq istə. Yəni bir sonrakı videolarda görüşəndə sözünüzə müqayət olun. Bay bay. Privet, sen varan, iblatno yumuşikam.